Salam əziz şagirdlər. 9-cu sinif buraxılış imtahanının 1 may tarixində düşən riyaziyyat suallarının ikinci hissəsini sizin üçün izah edirəm. Bundan əvvəl izah olan birinci hissəni də burada yerləşdirəcəm. Oradan keçid edib baxa bilərsiniz. Bu sualı orada izah etmişdim. Bu sualı izah etmişdim. Bu sualı izah etmişdim. Bu sualı izah etməmişdim. Burada izah edirəm. Deməli N sayda qara, 3 sarı. Deməli burada N qara, 3 sarı. Və 5 qırmızı. Ümumilikdə N plus 8 sayda torbada şar var. Deyir ki, qara və sarı olması ehtimalını tap. Burada düşünürəm ki, burada və ya olmalıdır. Sarı olması ehtimalını tap 0,5 deyirsə, qara kürələrin sayını tapmağı bizdən tələb edir. Deməli, qaraların ehtimalı N plus 8-dir. Eyni zamanda sarıların da ehtimalı 3 bölünsün N plus 8-dir. Bunların veya dediği halda beraber edir 2-1'e. N plus 8 burada olacak N plus 3 beraberdir 2-1. Eğer çarpaz vursam 2N plus 6 beraberdir N plus 8. Burada N beraber olur 2'ye. Deməli bizim torbada 2 qara kürəmiz var imiş. Məsələnin şərtinə görə doğru cavab olacak 2. Növbəti sualımız. Burada belə qeyd edeyim. İşin 30% görülüb. Bu sualı izah etmişəm. Sonra bu sual. Burada səhvələməmsə 110 olmalıdır. Belə başa düşdüm. Bu kör bucaqdır. Bu da kör bucaqdır. Bilirik ki, iki paralel kəsəndə bütün kör bucaqlar bir-birinə bərabərdir. Bütün iti bucaqlar bir-birinə bərabərdir. Və istənilən iti bucaqla istənilən kör bucağın cəmi 180 dərəcədir. Burada ikisi də kör bucaq olduğuna görə beta bucağı da bərabər olacaq 110 dərəcə. Bu kanalda paylaşılmışdı. Mən də müəllif hüquqlarını pozmayayım deyə bu şəkildə də yerləşdirirəm. Əsas olan sualların qaydasını bilməkdir. Deməli, burada bərabər yanlı 3 bucaqdır. X-ı bizdən tapmağı tələb edir və bu bucaqlar da bir-birinə bərabərdir. Əgər bu bərabər yanlıdırsa, burada 55 dərəcə olacaq. Çünki bərabər yanlı 3 bucaqda buradan çəkilmiş bu mediandır, median olduğu görünür. Deməli, həm hündürlük, həm dənbölənir. 55 olduğuna görə 55 üstə gəlsin 55 üstə gəlsin x bərabər olmalıdır 180-ə. Mən 55 ilə 55-i toplayaram 110, 70. Deməli, x bucağı da olar 70 dərəcə. Baxaq növbəti suallarımıza. Bir dəqiqə. Qorxdum. Buradakı suallarımız. Deməli, burada belə bir çevrəmiz verilir. Baxaq çevrəyədir. Alfa betadan 60 dərəcə azdır. Alfa betadan 60 dərəcə azdırsa, burada alfa, burada betanı yazsam. Alfa betadan azdır. Deməli, alfa x-dir. Beta x üstə gəli 60 dərəcədir. Əgər beta x üstə gəli 60 dərəcədirsə, daxilə sökənən bucaq olduğuna görə bu olacaq 2x üstə gəli 120 dərəcə, yəni 2 qatı. Alfa'da daxilə sökənən bucaq olduğuna görə, x olduğuna görə burada olacaq 2x. Və bu vətərlər bir-birinə bərabər olduğuna görə vətərin gərdiyi göstər də bir-birinə bərabər olacaq. Burada olacaq 2x. Hamısını toplayıram. Deməli, 2x üstə gəlinsin, 2x üstə gəlinsin, 2x üstə gəlinsin, 120 bərabərdir, 360 dərəcə. Edəcə, 6x bərabərdir, 360-dan 120 çıxsam, 240 dərəcə, x də bərabər olar 60 dərəcə. Bizdən də qalma bucağımız soruşur. 60 dərəcə deyirsə, bu da mərkəzi bucaqdır. 2 vuraq 60, bura edir 120, bura da edir 120. İkisini bir yerdə toplasam, 240 dərəcə. Deməli, bu qalma bucağı məsələnin şərtinə görə 240 dərəcədir. 5x çıxısının 3y funksiyası üzərində verilmiş nöqtənin ordinatı 6 olarsa, asisini tapır deyir. Ordinat 6-dırsa, bura y-in yerinə 6 qoyuruq. Yəni, 5 vurulsun x çıxısının 3 vurulsun 6 bərabərdir 10. 5x 3-6-ya vuram 18, o tərəfə keçirdim toplayıram 28, x da bərabərdir, edir 5 tam 10-da 6 edir, səhv etməm. X da bərabər olur 5 tam 10-da 6-ya. Tərəfləri 3, 2-də 3, 5-də 3 olan paralelepipedin həcmini tapmağı tələb edir bizə. Paralelepipedin həcmi 3 vurulsun, 2-də 3 vurulsun, 6-da 5-də 3. Məxrəc edir 10, 9, burada edir 27, həcmi edir 2 tam 10 da 7, ya santimetr kub, ya metr kub və s. Baxaq növbəti sualımıza. Buradan silin. Deməli, növbəti sualımız.
Deməli, bu sualımız. Burada B-nin sağını tapmağı bizdən tələb eləyir. A-nın qiyməti 3-ün kvadratı 9, B-nin qiyməti də 5-ün kvadratı 25, B-nin minus A 25 çıxılsın 9, bərabər olacaq 16. X bölünsün 12 düzgün kəsrinin ən böyük qiymətini deyil, düzgün sözü dediyinə görə ən böyük qiyməti olacaq 11. Bərabəryan trapesiyanı bunu keçən dəfə izah etmişdim. Deməli, burada 14 sual mən izah etdim. Sonra növbəti, bir dəqiqə baxım, görüm ömürlükdə neçə sual izah etmişəm. Hələ də var suallar, izah edəcəm, yəni videonu tərk etməyin. 14 sual. 14 sual izah etmişəm. İndi də 3-ünü izah edirəm sizin üçün. 3 dənəsini də əlavə izah edirəm, yəni 17 sual. Baxaq. Sual nədən ibarətdir? Deməli, baxaq sualımıza. 2 sual izah edəcəm sizin üçün. Birincisi belə bir sualdır. A plus B bərabərdir 0 tam onda 2'dir. Və A vurulsun B'de bərabərdir 0 tam onda 6'dır. A kvadratı plus B kvadratını bizdən tələb edir. Bu müxtisər vurulma düsturlarının əlavə olan düsturlarında var idi. Bilirik ki, burada A plus B'nin kvadratı çıxılsın 2AB olar. A plus B 0 tam onda 2'nin kvadratı çıxılsın 2AB de 0 tam onda 6 bərabərdir. 0 tam onda 2'nin kvadratı edər 0 tam %4. Bu da edər 1 tam onda 2. Bundan bunda çıxılıqda edəcək 1 tam %16 mənfisi ilə. Doğru cavab olacaq. İkinci sualımız belə bir sual idi. Deməli, x kvadratı çıxılsın 6x çıxılsın 27 bərabər də 0 kvadrat ənliyini vuruqlarını ayırmağı tələb edirdi bizdə. Deməli, burada necə olacaq? Burada kökləri cəmi bilirik ki, 6'dır və kökləri hasili də bilirik ki, mənfi 27'dir. Hasili mənfi 27 cəmi 6 olan köklər 9 ilə mənfi 3'dür. O zaman vuruqlarını ayırsaq, x çıxılsın 9 və x üstə gəlinsin 3 olar. Yəni, doğru cavab olacaq bu. Digər sualımız da belə bir sual idi. Digər sualımızda buradan yazıram. Deməli, üçüncü, yəni ümumilikdə 17 sual izah etmiş oldum mən sizə. Deyir ki, n plus 8 bölünsün n, yaxud da n plus 8 bölünsün n, fərq etməz, hər ikisində eyni qaydadır. Burada ayırsam, 1 plus 8 bölünsün n. Deməli, ifadənin cavabı tam olmalıdır, n-in qiymətləri natural olmalıdır. N-in qiymətləri natural olduğu üçün 8-in bölənləri 1, 2, 4, 8 olar. Amma ifadənin qiyməti də tam, n-in qiyməti də tam olar deyirsə, bunun mənfi qiymətlərini götürəcək. N-in neçə qiymətində deyirsə, 4 qiymətində. N-in qiymətləri cəmində isə toplayacaq və s. və s. Bugün 17 sualı sizə izah etdim. Yerdə qalan sualları da əldə edən kimi kanalda yerləşdirəcəm. Kanalımızı izləməyə, abunə olmağı unutmayın. Hələlik.